8-dən itibarən başlayacaq 6 günlük rəsmi tətil günləri, ardınca Bakıda COP29 qlobal iqlim konfransının keçirəcəyi müddət ərzində xeyli sayda insan istirahət üçün rayonları üst tutacaq. Həmin dövrdə məktəb və universitetlərdə də tədris prosesinin distans formada olacağı nəzərə alsaq, rayonlarda turizm obyektləri və istirahət məkanlarının dolu olacağını təxmin etmək o qədər çətin deyil. Bəs tətil günləri hansı bölgələrə daha çox axın olacağı proqnozlaşdırılır? Hazırda turistik səfərlər ənənəvi 4 turizm dəhlizi üzrə həyata keçirilir. Bunlar Bakı Şimal, Bakı Şimal Qərb, Bakı Qərb, Bakı Cənub turizm dəhlizləridir ki, məhz bu turizm dəhlizləri üzrə əsas turizm resurslarının cəmləşdiyi bölgələr ən çox səfər olunan istiqamətlərdir. Bu baxımdan Şimalda Quba Qusar, Şimal Qərbdə Şəki Qəbələ İsmayıllı, Cənubda Lənkəran Lirik Astara, Qərbdə Gəncə Göygöl ərazilərini qeyd edə bilərik. Bununla belə ölkə üzrə ən çox səfər edilən şəhərlər içərisində Bakı şəhəri birinci yerdə dayanır. Əlbəttə, bayram və istirahət günlərində bu bölgələr üzrə turistik səfərlərin artdığı müşahidə olunur. Turizm ekspertləri isə deyir ki, artıq erkən rezervasiyalar olunub. Yerli turistlərlə yanaşı ölkəmizə gələn əcnəbi turistlər üçün də məkan seçimi mühüm rol oynayır. Tur paketlərin qiymətləri isə seçilən bölgələr və istirahətin müddətinə görə dəyişir. Əvvəl gedəndə bir gecə gedirdilərsə, hal-hazırda COP tarixinə görə, yəni tədbirinə görə, gedən qonaqlarımız 2-3 gecə minimum bronlaşdırırlar. Daha çox populyar bölgələr İsmayıllıdır, Şəkidir. Zəfər bayramı ilə bağlı yerli regionlarımızdakı otellərin qiymətində artım var. Otellərin ulus kateqoriyaları və təklif olunan xidmətlər də qiymətə təsirsiz ötüşmür. Üstəlik nəzərə almaq lazımdır ki, tətil və bayram günlərində qiymətlər adi günlərə baxanda daha yüksək olur. Bugünə olan bronları 0% nisbətinə götürsək, haradasa 95-97% kimi dəyərləndirə bilərik. Bugünə olan bronların çox hissəsi bayram günlərinə olsa da, hesab edirik ki, COP29 tarixlərinə də yetəri qədər bronlar qəbul olunacaq, yetəri qədər maraq olacaq. Qiymətləri 2 nəfərlik otaqlar 160 manatdan başlayır. Zəfər bayramı tarixinin ardınca gələcək COP29 tədbirinə də otaqların qiymətləri 130-140 manatdan təklif olunacaq. Noyabr ayının 8-dən artıq girişlər gözlənilir. Otelin bütün nömrələri əksəriyyəti rezervə olunub. Qonaqlarımızın bizi seçməkdə məqsədi isə ən əsas müalicə götürüb, həm də istirahət məqsədlidir. Qiymətlər isə nömrələrə görə dəyişir. 79 manatdan başlayır və otaq tipi və nəfər sayına görə qiymətlər dəyişir. Rezervasiyaların əksəriyyəti Zəfər bayramında qeyri-iş günləri səbəbindən 4-5 günlükdür. Bundan başqa tətil müddətində gündəlik şəkildə icarəyə verilən evlərə tələbat artır. Adətən onlayn rezervasiya edilən turistlər 3-5 gün, maksimum bir həftə qalmaq üçün evlər kiralayırlar. Bir günlük kirayə qiymətləri isə 55 sumad arasında dəyişir. Nilufər Səlim, Emin Tağıyev, TRT Səhər.